xahiş edirəm mənə köməklik eləyin. Problemlərimin həllində mənə köməklik eləyin. Əks halda mən intihar edəcəm. Belə yaşamaqdan ölümü üstün görürəm. Kanalımıza müraciət edən Göyçay rayon sakini 2-ci qrup Əlilin Səgül Kərimova deyir ki, onların yaşadıkları ev yaşanmaz haldadır. Yağış yağarkən evin içinə su sızdığını, evi təmir etdirmək üçün isə heç bir maddi durumunun olmadığını bildirir. Dəfələrlə Göyçay rayon icra hakimiyyətinin başçısı Mehdi Səlimzadəyə evin təmiri üçün müraciət etsələr də, icra hakimiyyətindən cavab olaraq fərdi yaşayış evlərinin təmiri üçün onlara maddi vəsaitin ayrılmadığını bildiriblər. Şikayətçi özünün, anasının və qardaşının müalicəsi və onların evinin təmiri ilə bağlı ölkə başçısı İlham Əliyevə və vitse prezident Mehriban xanım Əliyevaya üz tutaraq yardım edilməsini xahiş edir. Mənim problemim dəfələrlə sosial şəbəkələrdə işıqlandırmanı baxmayaraq, hələ də Göyçayın icra hakimiyyəti mənim heç bir problemimə diqqət yetirmir, hətta maraqlanmır. Mən bir daha ölkəmizin prezidentinə, onun xanımına üzünü tutaraq deyirəm ki, Göyçayın icra hakimiyyətinə göstəriş versinlər. Mənim evimin təmiri, problemlərimdən ən ündəsi olan evimin təmiri, evin yaşanması formada deyil, evimin təmiri, anamın və qardaşımın və özümün xəstəliyi ilə bağlı müalicə eləsinlər, imkanım heç yoxdur. Anam 2-ci tip orta ağır şəkər xəstəsidir, özüm remofoid artrit xəstəsiyəm, qardaşımın isə ürəyində problem var, o, heç bir yerdə işləmirik, vəziyyətimiz acınacaqlıdır. Azərbaycan dövlətində yaşayan vətəndaş kimi, Azərbaycan vətəndaşı kimi mən ölkəmizin prezidentinə üzümü tuturam, onun xanımına üzümü tuturam. Mənə köməklik göstərsinlər, dəstək dursunlar. Çünki artıq vəziyyətim acınacaqlıdır. Göyçay icra hakimiyyəti dəfələrlə getsəm də məni qəbul eləməyib və bir dəfə qəbul eləyəndə isə acı şəkildə mənə dedilər ki, biz fərdi evlərin təmirinə baxmırıq. Mən bilmirəm ki, daha çarəni heç bir işdə tapa bilmirəm. Əlacım isə yalnız ölümdə qalıb. Mən əgər Göyçay icra hakimiyyəti mənim problemlərimi həll eləməsə, belə yaşamaqlardan mən ölümü daha üstün görürəm. İndi videoda görəcəksiniz ki, belə evdə özləri də yaşaya bilərlərmi? Özünüz də videoda şahidsiz ki, belə evdə Göyçay rayonun icra hakimiyyəti və yaxud da onun yanında olan işçiləri belə evdə, belə şəraitli evdə yaşaya bilərmi? Yağış yağarkən bütün yağan yağış evin içində olur. Gücüm çatmır təmirə. Özünüz də videoda görürsünüz. Xahiş edirəm ölkəmizin prezidenti və onun xanımı mənə Göyçay rayon icra hakimiyyəti problemlərimi həll eləmək üçün evimin təmiri, anamın, qardaşımın, özümün müalicəm və müayinəm üçün köməkliyi eləsinlər. Bir də məni dövlət idarələrində işlə təmin eləsinlər. Heç bir yerdən gəlirimiz yoxdur. Özünüz də videoda şahidsiz ki, bizim həqiqətən də yəni bu evdə yaşanılası deyil. İmkanımız yoxdur onu evi təmir eləməyə. Heç bir yerdən gəlirimiz yoxdur. Çox acınacaqlı vəziyyətdə yaşayırıq. Özünüz də görürsünüz ki, bax burada yağışın fəsadları var. Özünüz də görürsünüz. Çox xahiş edirəm, mənə kömək edin. Göyçay icra hakimiyyəti. Mehdi Səlimzadə. Göyçay rayonunun bir vətəndaşı kimi borcunuzdur mənə kömək eləmək. Biz azad dövlətdə, suveren dövlətdə yaşayırıq. Nefti qazı olan ölkədə yaşayırıq. Xahiş edirəm, çox xahiş edirəm, mənə köməklik eləyin. Problemlərimin həllində mənə köməklik eləyin. Əks halda mən intihar edəcəm. Belə yaşamaqdan ölümü üstün görürəm. Özünüz də videoda görürsünüz. Daha bezmişəm bu cür yaşamaqdan. Xahiş edirəm, mənə tez bir zamanda problemlərimi həll etmək üçün mənim səsimə səs verəsiniz. Ölkənin prezidenti və onun xanımı göstəriş verin, göstərin icra hakimiyyətinə mənim problemlərimi həll eləsinlər. Artıq bezmişəm, yoxsa çarəni ancaq mən ölümdə intiharda görürəm.